Azərbaycan və Türkiyə kino sahəsində əməkdaşlığa hazırlaşır. Bu barədə Türkiyədə səfərdə olan Mədəniyyət Naziri Anar Kərimov TRT Haberə açıqlamasında bildirib. Nazir qeyd edib ki, müharibədə qəhrəmanlıq göstərən əsgərlər barədə film çəkiləcək. 30 il işğaldə olan torpaqlarımızı azad etdik və həmin o savaşı və o savaşda o qəhrəmancasına bizim əsgərlərimizin, zabitlərimizin savaşını sinemayla daha etkili olan bir səviyyədə göstərilməsi üçün belə bir keyfiyyətli bir sinemalara ihtiyacı var. Və bu maksadla Türk qardaşlarımızla yapım şirkətlərlə birgə ortak bir projeler yapmak çok isterdik, niyetindeyiz. Çok isterdik ki Türkiye'nin bu sahada, bu alanda olan təcrübəsini öyrənək və Azərbaycanda aynı təcrübəni istifadə edək. Bununla əlavə Anar Kərimov vurğulayıb ki, işğaldan azad edilən torpaqlarda tarixi abidələrin bərpası prosesi də Türkiyə ilə birgə həyata keçiriləcək. Yılmar Məmmədli, Baku TV.